katilleri Maddi rifahın kəskin şəkildə pisləşməsinə və bizim yaşamımıza mane olan hər şeyə etiraz edirik. Qadınların siyasi qisas alətinə çevrilməsinə etiraz edirik. Onların şəxsi həyatının hansısa siyasi fəala qarşı istifadə edilməsinə, onların həyatının təhlükəyə atılmasına etiraz edirik. Azərbaycan dövlətindən tələb edirik ki, rifahımızı təmin etsin, bizi qorusun və bizi alətə çevirməsin.